Sərfətlərdən də xəbərimiz var. Strategi məhsul olan pambığın bu mövsüm üçün əkini başlayıb. Fermerlərin yeni əkin ilindən gözləntiləri çoxdur, buna əsasları var, çünki bir neçə yenilik tətbiq olunub. Saatlıqda çit səpinə yeni başlanılıb. Bu günə kimi 1079 hektar sahədə səpin tamamlanıb. Hədəf səpini optimal müddətdə başa çatdırmaqdır. Yeni mövsümdə 2291 torpaq mülkiyyətçisi ümummilikdə 12450 hektarda pambıq becərəcək. Aran bölgəsində eləcə də əsas pambıqçılıq rayonlarından olan Saatlıda mövsümün ilk pambıq əkinlərindən biri həyata keçirilir. Məsəl üçün olduğumuz ərazidə 10 hektardan artıq sahənin çiydi səpilir. Satlı rayonunun Dəllərkənd sakini Lazım Umudov da pambıqçılıqla məşğul olur. Deyir ki, məhsulun bol olması üçün bir neçə məqama xüsusi diqqət edilməlidir. İlk olaraq çiy səpfləcə ərazi aqrotexniki qaydaya uyğun hazırlanmalıdır. Bu çiyin yaxşı inkişaf edib kök salması üçün vacibdir. Vaxtında şımın dərindliyi nəzərə alınaraq aparmısıq şımışını, arada vaxtında aparmısıq keyfiyyətinə göründüyü kimi sahə çox gözəl təmiz alınır. Keçən ilkə nisbətən daha da məhsulətli yanaşmış olur bu ilki iş. Gəlirdə sahə olduğu üçün bizə sərf eləyəndir. Əslində artıq keçən il 35 sent nəridir vermişəm. Bu il inşallah bir 40-50 sent arası gözlənilir. Sabravatda da çiyit səpi artıq başlayıb. Xeyil texnika, o cümlədən toxum səpin işə cəlb edilib. Bu günə kimi 400 hektardan artıq sahədə səpin aparılıb. Çiyit səpininə ilk başlayanlar sırasında rayonun Zalqarağaç kəndindən olan pambıqçı var da var. Keçən illərdə əkmişəm 30 hektar, həmin hektardan da 38 sentli, 40 sentli pambıq götürmüşəm. İndi yanını bu illərdə daha da artırmışam ki, yaxşı məhsul götürək. Sabराबादda 2673 nəfər pambıq əkini üçün tədarük məntəqələri ilə müqavilə bağlayıb. Onlar sınaqdan çıxan, əsasən də lifsiz toxumlara maraq göstərdilər. Bəyaz altın 440 seleksiya növlü toxumla istifadə etmişdilər. Demə o 12 il demək olar ki, əkilirdi ardıcıl olaraq. Bu illəri daha məhsuldar, demək lazer və arion seleksiya növlü çiyidlər gətirilib birinci reproduksiya. Zalgaragac kəndində tarla görüşü də təşkil edilib və səpin zamanı qarşıda duran vəzifələr müzakirə olunub. Bildirilib ki, bu il Sabirabadda 10860 hektar sahədə çiy səpinə nəzər yetdirildi. Elnur Əkbərov, Fərid Fəyaz oğlu, Sabir Bilalov, Az TV Xəbər. Ök